Salam mənim dəyərli izləyicilərim. Bu günləri çox mükəmməl bir evimizin təqdimatına gəlmişik. Dəyərli izləyicilərimiz, evimiz 6 qarajda 3 otaqdan ibarətdir. Mükəmməl bir evdir. Rövşən bəy, zəhmət olmasa bir balaca bu tərəfə gəlsəydiniz inan. Çox günəşli deyə gözümü aça bilmirəm. Dəyərli izləyicilərimiz, tam geniş aile evi, koridor sistemli geniş mətbəxə sahib, geniş sanitar qovşağı var, geniş 3 dənə 2 yataq otağı, bir zalı var. Super bir evdir. Ayakkabı çıxart gəl yaşa deyə biləcəyimiz evlərdən birisi də baxın burasıdır. İlk öncə təbii ki, Rövşən bəyin əlaqə nömrələrini deyirəm. 051 558 0828. Rövşən bəy buyurun. Aysun xanımın əlaqə nömrəsi 055 570 96 40. Bizə zəng edin də nə olsun? Eviniz olsun təbii ki. Buyurun Rövşən bəyin təqdimatı. Evimizin qiyməti Rövşən bəy, 85 min Azərbaycan manatına bizim səhifədən gələn mütləq. Eşitdiniz, bizim səhifədən gələnlərə mütləq şəkildə ki, endirim də olunacaq. Özü də tam da dolu. Super. Buyurun Rövşən bəyin təqdimatında evi gəzək. Salam dəyərli dostlarım, bu günləri Binə qəsəbəsində 160-a 100 metr məsafəsi olan bir ərazidə 218 nömrəli məktəbin yaxınlığında mükəmməl bir həyət evimizin çəkilişinə gəlmişik. Mükəmməl bir Rövşən bəy, super. 2.7 sotun içindədir dəyərli dostlar. 2 sot 700-ün içindədir. Evimizin bağ-bağça əkil sahəsi üçün yeri. Həyətinə 4 dənə rahat maşın daxil olar. Hətta tır da salmaq olar, avtobus da. Dəyərli dostlar, bu gözəl, mükəmməl ev 85 minə satılır. Aysu xanımın əlaqə nömrələrini qeyd edin. İndidən deyirəm. 055 570 96 40. Rövşən bəyin əlaqə nömrələri 051 558 0828 dəyərli izləyicilər. Dəyərli dostlarım, bax burada əkin yerimiz var, dövlət suyumuz var, işığımız var, kombimiz var, radiatorlarımız var, hər bir şəraitimiz var. İlk əvvəl mən sizlərə podvaldan çəkiliş etmək istəyirəm. Gördüyünüz kimi rahat bir maşın daxil olunası belə bir gözəl podvalımız var. Burada nə qapı var, o hara açılır, mən özüm də bilmirəm. Sizlərlə bir yerdə daxil olmaq istəyirəm dəyərli dostlarım. Arxa tərəfə, evin arxasına açılan belə bir geniş ərazili qapı hissəsi var. Bakı var. Nə bilim dəyərli dostlar, hər bir şəraiti var. Qoxuna mebelinə qədər var. Keçəcəm, evin içində göstərəcəm. Keçməmişdən əvvəl elə evin podvalından nəzarət etməyinizi xahiş edirəm. Çünki çox adamlar soruşur ki, burada nə var, nə yox. Evin podvalına qədər təmirlidir, remontludur. Gördüyünüz kimi hər bir şey tam qaydasında. Yəni emulsiyasına qədər vurubdur. Bir dənə bura üstə alçıpan da düzdürüb, aboylatdırıb buranı qəşəng əməlli otaqlar etmək mümkündür. Dostlar, keçirəm indi isə evimizin içinə. Keçək Aysun xanım. Buyurun. Bir yerdən təqdimat aparaq. Elə siz təqdimatınızı aparın inşallah. Həm TikTok'dan, həm də ki YouTube Short kanalından izləyicilərimiz sizi görsün. Dəyərli izləyicilərimiz, təkrardan söyləyirəm, tam gözəl, geniş, geniş ailələrə yararlı super bir evdir. Elə bu balkondan ki, ora bura baxırsan, əlində çay yudumlaya yudumlaya, valla nə idisən dəyər. Değil mi Rövşən bəy? Əlbəttə ki. Buyurun. Son illərin ən gözəl dəvri olan kantların içində belə parça tipli aboylar mükəmməldir, superdir. Koridor sistemi olduğunu görürsünüz. Qısa kəsirəm, baxın dəyərli izləyicilərimiz, burası bizim zalımızdır. Rövşən bəy, sən- Çox mükəmməl bir zaldır həqiqətən də. Dəyərli dostlarım, televizor stand yeri, gizli işıqları, pəncərənin panoraması və evin hər bir şəraitin olmağı çox gözəllik verir. Kombilərinə qədər hər bir şey hazır şəkildədir. Qısa kəsmək istəyirəm Rövşən bəy, çünki uzattığımız zaman camaat bizdən sıxılır. Deyir ki, çox uzatmayın. Mətbəx mebelinə qədər dəyərli xanımlar, gözəl xanımlar, mətbəxin genişliyinə baxın. Super və mükəmməl. Keşke Hətta Wi-Fi-nə qədər də var. Wi-Fi-nə qədər var, bəli. Dəyərli xanımlar, baxın, görün necə yataq otağıdır, super yataq otağıdır. Hətta burada səccadə qoyub kimdirsə, namaz İbadət əhli olur. İbadət əhlidir, bəli. Bu gözəl bir təsadüfdür, değil mi Rövşən bəy? Əlbət. Bu gözəl bir təsadüfdür. Dəyərli izləyicilərimiz, bu da digər yataq otağımız. Görmüş olduğunuz kimi hər bir şey rahat şəkildə Sadə, gözəl, Sadə, rahat. mükəmməl. Belə Həmçinin rənglər insanın ruhunu dinləndirir. Yataq otağında nə qədər tünd rəng olsa o qədər gözəldir. Mükəmməldir. Bu da bizim sanitar qovşağımız. Geniş, çox gözəl. Və bütün aksesuarların Bəli, hamısı bəli, quraşdırılıb bəli. öz yerində, özü geniş, rahat bir şəkildə istifadə edə biləcəyiniz. Bura görüşdün, artıq xərcə ehtiyac yoxdur. İlk öncə Rövşən bəyin əlaqə nömrəsini deyirəm 051 158 08 28. Aysu xanımın əlaqə nömrəsi də 055 570 96 40 zəng edərək belə bir möhtəşəm həyət evinin sahibi məhz siz olun. Buyurun da gəlin.